Nizami ilə əlaqədar Milli Elmlər Akademiyası Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutunda, Nizami Gəncəvi irsi əlyazmalarda, miniatürlərdə, həmçinin musiqidə mövzusunda beynəlxalq konferans keçirilib. Tədbirdə çıxış edənlər Nizami Gəncəvi irsindən, Azərbaycan klassik ədəbiyyatında dahi şairin ibrətamiz əsərlərinin bugün də gənclər üçün örnək olmasından söz açıldı. İllər ərzində Nizamın əlyazmaları, ədəbi irsi, həyat və yaradıcılığı tədqiq olunmaqdadır. Bu il xüsusi olaraq bir çox monografiyalarımız ortaya çıkmıştır. Tədbirlərdən birisi də sərgidir. Bu zalda görürsünüz. Nizaminin ən qədim, ən dəyərli, miniatürlü, bədii cəhətdən tərtibatlı əlyazmalarının sərgisi keçirilir bugün. Bu il ölkə prezidenti tərəfindən 21-ci il Nizami ili həsr olunduğuna görə bütün ictimaiyyət bu ənənəyə qoşulub. Eyni zamanda Hüseyin Cavidin ev muzeyi də. Hüseyin Cavidin ev muzeyi Nizami ilinə böyük bir tövbə ilə gəlib. Məsələn, bu kitabımız çap olunubdur. Kitab Hüseyin Cavidin oğlu Ertuğrul Cavidin yaradıcılığında Nizami Gəncəvi irsi adlanır. Konferans çərçivəsində ilk dəfə olaraq Azərbaycan Milli Elmlər Akademiyası Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutunun fondunda mühafizə olunan Nizami Gəncəvi əsərlərinin əlyazma nüsxələrinin orijinalları geniş ictimaiyyətə nümayiş olunub. Sonda Nizami Gəncəvinin əsərlərindən ibarət sərgi tədbir iştirakçılarına təqdim olundu. Fəridə Hüseynli, Seyrəc Azadoğlu, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri.